Salam aleyküm yoldaşlar. Herkes selamlayıram. Bu günləri biz sizlə taksi, yeni taksi sürücülər üçün məsləhətlər barədə belə deyim, video çəkmişik. Yəni yeni qoşulan sürücülər hansı məqamlara diqqət yetirsələr daha yaxşı olar. Video keçməmişdən öncə istəyərdim ki kanala abunə olaraq dəstəyinizi göstərəsiniz. Video like atın. Hər hansı bir fikriniz, şərhiniz varsa şərhdə qeyd edin. Onların hamısını oxuyuram və cavablandırıram. Və hər hansı bir video çəkilməyini istəyirsinizsə, bu barədə şərhdə qeyd edin. Necə ki, dünən, yəni bir neçə gün öncə yoldaş xahiş etmişdi ki, bu barədə video çəkilsin. Mən də dərhal o barədə video çəkdim. Budur, sizi tanış edirəm. Təzə taksi sürücülərinə məsləhətlər. Birincisi, səbirli olmaq. Sifariş verdisə, get, amma uçma. Yəni, burada nə demək istəyirəm? Bir də görürsün ki, sifariş verən kimi uçur. Yoldaş görürsən ki, yolda baxırsan ki, uçur da əməlli başda. Qardaş, yəni izah edirəm. Sifariş gəldisə, lap yaxşı. Tələsmə. Nəyə görə tələsmə? Allah eləməsin, hər hansı bir hadisə baş verə bilər. Yox, gördünüz ki, zəng vurur, tələsdirir. Yəni, olub, mən taksi şirkətində 3 il bundan qabaq işləmişəm. Ulduz 5000-də işləmişəm. Mən, məsəl üçün, Yasamal tərəfdə idim, Trikaronada. Mənə sifariş gəldi yeni Yasamaldan, götürürdüm. Götürürdüm, gedirdim. Bəs orada bilmirdilər axı mən hansı tərəfdəyəm. Səhər olurdu, yığırdılar ki, qardaş, hardasan? Deyirəm, 3-4 tərəfdə, Trikaron. Gec gələrsən, deyirəm, valla, baxır da 5 dəqiqə, 7 dəqiqə təxminən çatacağım da. Yəni, inşallah ki, tıxac olmaz. Biraz tez gələ bilərsən, deyirəm, qardaş, yəni, mənim yolum budur da, mən uçmayacağım ki. Yəni, tələsirsənsə, yol səndir də, əl elə bir dənə taksiyə ged. Yəni, həm ucuzluq, həm öz-özümə deyirəm, amma yəni, həm ucuzluq, həm komfort, keyfiyyət olmur. Yo, gözləyirəm, gəldi, amma biraz tez oldu qardaşımsan. Hələ inandırım sizi, o biraz ən çox, yəni o taksi şirkətlərindən çıxmağımın səbəbi nədir? Keçdim navigasyonlu taksilərə, hansı ki görsənir taksi hansı tərəfdədir. Məhz bu şeylərə görə. Yoldaşlar, yəni tələsməyin. Səbirli olun. Təzə sürücüsüz, tələsməyin. İkincisi, uşaqdan sifariş gəldisə, mütləq yığın, sonra gedin yana. Ola bilər ki, siz gedəsiz yolda 1 kilometr, 2 kilometrlik yolda gedirsiniz, biri göstərib, at qaz gəldi. Ayda! Elə proqramlar var ki, heç nömrəsini də götürə bilmirsən ki, zəng vurasan ki, məsəl üçün də. Biz mən yol gəlirdim, axı, niyə at qaz elədiniz? Nəyisə, nə baş uzarırdım, ona görə uzaqdan gəldisə zəng vurur ki, xanım və yaxud da bəy, mən yoldayım, gəlirəm. Gəlim, gəlməyim, yəni 5 dəqiqə, 7 dəqiqə çatacağım. Bu sizi qanı eləyir, deyirəm, problem yoxdur, qardaş gəl. Və siz salam, gedə bilərsiniz. Yox, yox, yəni ki, yer üzdən tərpənməmişsiniz. Üçüncüsü, ola bilər ki, hər hansı, yəni sürücülər mənim də başıma gəlib. Ay, qardaş, sür burdan mənliydi. O, həmin anda bəlkə də ola bilər, qayı saxlasın, doğrudan da yoldaşlıq olsun. Amma nəzərə almalıyıq ki, bizi ancaq qayılar yox, hətta kameralar da izləyir. O yüzdən biz gələk diqqətli olaq. Yəni, ola bilər ki, həmin sifarişə önəm verməyəsiniz, sürəsiz həmin yeri, protiv zad məsəl üçün. Bir də gördün ki, üstündən 5 gün keçdi, gəldi ki, cərimədir, gəl ödə. Neyniyəsən? Həmin adamın nömrəsi yox, yada da düşmür ki, ayda görürsən hansı müştəri idi, mədidir. Yəni, onu demək istəyirəm ki, hər sifarişi yadda saxlamaq olmur da, yaddan çıxır. Olub, məndə də olub ki, saxlamışam, bənağa çəkib, üstündən 5 gün filan görmüşəm ki, ayda cərimə gəlib. Mən səhv yerdə saxlayıb gözləmişəm müştərini.
Yani böyle şeyler de olur. Yani en birinci direm özvüzi fikirləşin. Dise belə ürəyin istəyirsə sür oradan. Ürəyin istəmirsə denən ki bəs mənə üzürlü sən başım orayı nə sürə bilmərəm. Sonra dördüncüsü ünsiyyət quranda əsəbi danışmayın. Yani ki mülayim olun. İstər siqaret məsələlərində ən çox yani problem yaşayan tərəflərdə məsəl üçün siqaret olur da ki bir də görürsən otururlar maşında siqaret çəkə-çəkə. Bir də görürsən ki belə də yani ki çıxartdı yandırır. Mən məsəl üçün Priora'da məndə nə yalan deyim 5 problem özüm 11 il siqaret çəkmişəm 2 ildir ki tərgizmişəm. Amma deyirdim çəksinlər mənə üçün. Prius'da vallahi hələ ki bu salonu biraz sveji qalıb. Köhnə olmağına baxmayaraq svejidir. Yəni Priora'da məndə deşiklər falan belə şeylər. Bunda elə şey yoxdur indi şükür Allah. Ona görə mən özümə də deyirəm ki yox icazə yoxdur. Hələ bir dənə yoldaş bu yaxında çıxartdı görürəm yandırır heç soruşmayıb. Deyirəm qız qardaş mən maşımda siqaret çəkmirəm. Ha bağışlı qardaş yadımdan çıxdı deyə soruşum. Deyirəm ana ola canın sağ olsun. Yəni ünsiyyətdən çox şey asıdır da. Çalışın qrubu formada yox, biraz yüngül formada ki, falan kəs imkan varsa belə çox siqaret çəkmək istəsə problem yoxdur. Yol gedirik də. Saxlayım 3 dəqiqə maksimum siqaret çəkirsən. Saxlayım. Bir dənə siqaret çək. Mən də telefonda qurtdalanaram. Çölə çıxsın bir dənə siqaret çəksin. Nə var ki burada? Bir-birimizi başa düşə bilərik. 5-ci müştəridən müştəriyə fərq var. Əgər məsəl üçün indi qardaş kimi yol getmisinizsə, yəni məsəl üçün deyirəm 3 manat 50 qəpik, 3 manat 60 qəpik yazıb həmin müştəriyə qəpik qaytarmağı biraz onun xətrinə deyə bilər. Yəni ki ona pisinə gələ bilər də ki, qardaş bayaqdan səni qardaş kimi söhbət eləyirik. Əlbəttə ki, çox güman ki, indi siz təklif eləyəcəksiniz ki, qonaq ola bilərsən falan belə şeylər. O heç. Amma ki indi 4 manat yazmışam, 4 manat verdim məsəl üçün. İndi ona qəpik qaytarmaq biraz bir necə deyim, biraz şey çıxır. Yəni siz tərəfdən neuvajeniya da rus edilmiş ya. Amma başqa hallarda hansı ki danışmamısan müştəriyinə, yol boyu danışmırsan, xanımlardır. Onların yəni haqqını kəsməyək. Yəni gəldin, çatdın 4.50 məsəl üçün təklif elə ki biz məsəl üçün xanım qəpiyim var. Zdaç verim. Deyəcək, hə, çıxart ver. O onun haqqıdır. Biz onun haqqına girənməliyik. Hə, yox, yox. Çox sağ olun. Allah razı olsun. Allah əvəzini versin. Məsəl üçün yəni belə şeylər var ki, onlara diqqət yetirmək lazımdır. Yəni o onların borcudur, verməlidir, belə şey yoxdur. Biz gəlik, yəni əgər mən şəxsən bu cür yönətimlə gedirəm, necə deyərlər. İmkan daxilində yeni qoşulan sürücülər, indi köhnələr demirəm, köhnələr özləri öz metodları var, hər hansı bir metodu var. Yeni qoşulan sürücülərə bu tövsiyəmdir. 6-cısı mütləq və mütləq üst-üstə xırda olsun. Demirəm, məsəl üçün 50 manata zdaç viz olsun. Yox, amma ən azından 20 manata zdaç viz olmalıdır. Siz taksi sürücüsünüz, belə şeylərə hazır olmalısınız. Yəni, şükür Allaha ki, məndə hələ ki, bu 3 ilə yaxın taksidə işləmişəm, məndə elə bir hal olmayıb ki, mənim üstümdə zdaç olmasın, xırdam olmasın. Bu mütləqdir. Yəni, bu bizim, necə deyim, yəni 5 manat çıxardı, zdaç olmur. Deməli, 7-ci müştəri ilə zapravkaya girməyin. Taksi sifarişi veribsə, deməli, harası tələsir. Yəni, bu həqiqətən imkan daxilində, yəni deyirəm, təzə sürücüsüz, imkan daxilində həmişə benzinimiz olsun. Nəyə görə? Çünki ola bilər ki, həmin adam zakaz eləyib taksini. Düzdə ola bilər, indi nəyəsə görə sifariş eləyib, başqa bir səbəbə görə. Amma ki, təxminən bir 70-80%-ın tələsdiyinə görə sifariş edir taksini. Udobstvadan əlavə. Tələsirsə bu insan yol üstə elə zapravkaya girməyə, o onun haqlı, belə deyim də, narazıçılığına səbəb ola bilər. O mənada da mən tövsiyə eləyərdim ki, həmişə sizin benzininiz olsun. Yəni, müştəri ilə zapravkaya girməyəsiz. Sonra, imkan daxilində maşının xuliqanski vidi olmasın. Yəni ki, nə
Necə deyim sən, pullarımızı cərməyə ödəməyə getməsin. Pullarımızı nə qazanırıqsa, yəni çıxmışıqsa taksi batdıq eləməyə, onu necə deyərlər, taksi, maşın taksi bir də olsun. Düzdür, mən başa düşürəm, indi ola bilər də kiminsə, necə deyim, bu onun hobbisidir, maşını belə qəşən istəyir görsənsin, belə də xuliqanski zat. Amma o nəzərə almalısınız ki, həmin moment taksidə yəni problemlər yaşaya bilərsiniz də. Ən azından qaylar saxlaya bilərsiniz, əlavə nəsə cərmə filan ödəmi oyan buyan. Ona görə də yəni məsləhətdir ki, eləməyəsiniz. Taksi sürürsünüzsə, taksi kimi yəni fəaliyyət göstərin. Və məqsəd başqadırsa, o başqa məsələdir. Maşının səliqəli saxlanması çayvoyun çox almasına. Yəni, həqiqətən də bu belədir. Nə mənada, indi izah eləyəcəm. Yəni, baxırsan ki, bana maşına oturursan, maşından qəşən iyi gəlir, maşına baxırsan, maşın təmizdir, maşının, necə deyim sən, səliqəli maşındır, doğrudan da baxımlı maşındır. Adamın, belə, necə deyim sən, ürəyindən gəlir ki, hələ buna bir maaş da əlavə pul verəsən ki, qaqaşa halal olsun, ki, maşına yaxşı baxır. Yəni, belə şeylər olur. Ona görə, maşını daima çalışın, səliqəli saxlayın, təmiz saxlayın. 10-cu da ki, bu 9-cu idi. 10-cunu da deyim, hələlik yekunlaşdıraq. Çünki videomuz hədsiz uzun oldu. Onu istəyirəm ki, digər hissələr də var həqiqətən. Yəni, çox deyə bizdə müddəalar burada çoxdur. O birilərə o bir video saxlayacağım ki, sıxıcı olmasın da. Çox uzun video olmasın. Bir də ki, mənim belə bir videom var idi. Burada da 10-cu hələ bunu daxil eləyim bura. Bu ilə də yekunlaşdıraq bu videonu. İmkan daxilində həmişə beyinizin biz daimi olsun. Bu təkcə müştərilərə aid deyil. Bu ayrıca bir yönəmdir, belə deyim. İndi yuxarıda da orada rekomendayumuz çıxacaq ki, o videoya baxasınız. O barədə mən video çəkmişəm bir neçə vaxt bundan öncə. Yəni, imkan daxilində sizin beyinizin biz olsun. Nəyə görə? Zakaz düşdü şəhərin mərkəzinə. Sizdə də məsəl üçün sarı benzindir. Yenə də həmin o bumerang məsələsi. Qayıdırıq ki, gəldin düşdün şəhərin mərkəzinə, zakaz verir, sən həmin moment benzinin azdır. Sən indi fikirləşsən ki, görəsən zakazı götürüm, yoxsa gedim benzin vırım. Ən yaxın da benzin, tutaq ki, Tarqovudasansa, Aspetroldur Tbilisi prospektində, məsəl üçün. Bu yandandakı Patamdartda göy zapravqadır. Gör nə boydu yol qət eləməlisən. Ona görə imkan daxilində benzin olsun ki, həmin o bayaq dediyim problemlər ki, birdən hamilə qadın olar, birdən nə bilim müştəri tələsər, onlarla girməyə zapravqaya. Ona görə imkan daxilində həmişə benzinimiz olsun. Bu qədər yoldaşlar. Hələlik ki, bu videoda mən yekunlaşdırıram. İnşallah növbəti bunun, yəni bu videonun ikinci hissəsi çıxacaq təbii ki, İnşallah xoşunuza gəldisə, necə deyərlər, like atın, aşağıda şərhlərdə də qeyd eləyin. Köhnə sürücüləri də dəvət eləyirəm bu videonun altında öz şərhlərini bildirsinlər. Yeni sürücülərinə tövsiyələri, məsləhətləri varsa yazsınlar. Məndə artıq bu spisk var, yenə deyirəm, prosta ürək sıxılmasın deyənə də videoda 10 dəqiqədən, 15 dəqiqədən çox oldu, daha nə oldu? Adamın ürəyi sıxılır. Bu qədər yoldaşlar, ümid varam ki, xoşunuza gəldi video. Allah hamının dediyim kimi halal ruhsun, bol eləsin. Özünüzə yaxşı baxın. İnşallah növbəti videolarda görüşərik. Sizinlə mən yenə Orxan idi. Salamat qalın.